Kanalımıza dəstək olmaq və videonu daha çox insanın görməsi üçün videonu bəyənin və kanalımıza abunə olun. Masallı rayon polis şöbəsində silahlı insident baş verməsinə dair iddialar yayılıb. Bu barədə jurnalist Əfqan Sadıqov məlumat paylaşıb. O bildirib ki, oktyabrın 8-də günorta radələrində Masallı rayon polis şöbəsi iki əməkdaş arasında silahlı insident yaşanıb. Rayon polis şöbəsinin ictimai təhlükəsizlik bölməsinin rəisi polis mayoru Xəzər Şahbazov əməliyyatçı polis mayoru İlqar Qasımovla mübahisə edərkən onu təhqir edib. Bundan əsəbləşən İlqar Qasımov Makarov silahından Xəzər Şahbazova 3 dəfə atəş açıb. Lakin əməliyyatçı polis serjantı Zamin Kazımovun müdaxiləsi nəticəsində atılan güllələr hədəfdən yan keçib. Məsələ ilə bağlı Din Mətbuat Xidmətinin Lənkəran Regional Qrupunun baş inspektoru polis kapitanı Məhəmməd Rzayev Qafqazinfonun sorğusuna cavab olaraq bildirib ki, Masallı rayon polis şöbəsində silahlı insidentin baş verməsi iddiaları uydurmadır və heç bir əsası yoxdur. Oktyabrın 7-sində Masallı rayon polis şöbəsinin polis sahə rəisi polis mayoru İlqar Qasımov xidmətdən sonra ona təhkim olunmuş silahı növbətçi hissəyə təhvil verən zaman silahın dolu və ya boş olduğunu yoxlayarkən ehtiyatsızlıqdan bir dəfə atəş açılıb. Heç kim xəsarət almayıb, hər hansı maddi ziyan qeydə alınmayıb.